mən Fəxri Əsədov və bu günləri çox gözəl bir video ilə sizin qarşınızdayam. Bu günləri artıq çoxdandır dediyim, çoxdandır videolarımda bəhs elədiyim BMW Festival gəldi, çatdı axır ki. Bugün ayın 9-udur, sentyabr ayının 9-u və saat 12-yə qalır. 12-yə qalır? 12-yə nə qalır? Yox, saat 11-dir demək olar ki. Hə, çünki dedim daha nə oldu? Biraz gecikmişəm, indi bəzi yerlərə getməliyəm, ilk növbədə maşını düzdürməliyəm, sonra Avtobest'e getməliyəm, maşın ehtiyac hissələri olan dükan var, Avtobest sizi orayla tanış edəcəm. Daha sonra isə Karkaya getməliyəm, çünki festivala gedən BMW kortecinin bir hissəsi məhz Karkaya'da yığılacaq və biz də həmin kolonla deyim, kortecdə gedib çıxacaq festival olan yerə. Hələ ki, belə. Belə-belə işlər. Evdən çıxanda videodan sonra gördüm ki, maşın təmizdir. Mən bunu niyə yudurdum? Ona görə bir dəfəli çıxdım, gəldim, həm də vaxtım azdı. Çıxdıq gəldiyi hara, sizə bayaq qeyd elədiyim kimi, Avtobestdə. Avtobest həm də bugünkü BMW Festivalın əməkdaşıdır, sponsorudur və biz də gəlmişik. Bir-iki ehtiyac hissəsi var, görək, tapa bilsək, Avtobestdən tapıb götürəcəyik. Belə. Maşını bağlayaq. A few moments later. Avtobest təzə açılıb. Ona görə həm də dedim sizə göstərim. Bəli, yerdir. İnşaatçılar metrosunun yaxınlığındadır. Bu tərəf inşaatçılar da elə bil. Bu tərəfdə 20 yanvar tərəf. Günəş petroldan düz gələndə belə. Bu tərəf buradadır. Avtobest. Burada belə yağlardır, maşın yağları, faralar falan. Maşın üçün nə aksesuar ehtiyac hissəsi istəsəz, yəni hamısını burada tapa bilərsiniz. Yəni belə bir yerdir, maşın ehtiyac hissələri BMW-dir, Mercedes-dir, Land Rover-dir. Yəni yaxınlaşıb buradan əldə edə bilərsiniz uyğun qiymətlərlə, o 100%-dir. İndi BMW hissəyə baxan hələsi yer burada yoxdur. Yəqin o da festivala hazırlaşır, festivala gedib, günlərdə festival günü deyə çox da, yəni başqa qardaşlar buralarda yaxınlaşa bilərim, Rusiyam üçün hələ əsgərə yaxınlaşmışam deyə, yəni biz də bura gələcək, 100%. Yəni, belə, amma əmin olun ki, keyfiyyətə söz ola bilməz. Ən azından mən məsləhət bilirəmsə, narahat olmağa dəyməz yəni. Küləyin səsindən səsimi bilmirəm, necə gəlir sizə, amma belə. Oturduq maşına, indi gedək çıxaq Karkaya. Bir saat vaxtımız var, əslində maşını əslində yudurdura da bilərəm, amma yumağa ehtiyac da yoxdur. Qalmışam yumaqla yumamağın arasında. Məncə yumuyum, onsuz gələnlər amma oturub da şəkildirat çəkdirəcək, pis günə çəkəcək maşının üstü. Salamatı yudurdurmuyum, məncə. Onda yavaş-yavaş irəliyək Karkaya tərəf. Bugün festivala kim gələ bilmədisə, çox şey itirdi, onu sizə deyə bilərəm, dəqiq. Çünki çox maraqlı olacaq. Keçən ilə maraqlı olmuşdu, bu il keçən ilkindən də maraqlı olacaq. Və gələ bilməyənlər üçün isə mən təbii ki, video hazırlayıram, paylaşıram. Siz də video vasitəsilə özünüzü festivalda kimi hiss eləyəcəksiniz, 100%, əmin ola bilərsiniz. İndi gələk Karkaya. Orada yığılma aldı maşınlar. Orada hardan gedim, mən o yadıma düşmür. Hə, nəysə, gedim çıxacaq. Oradan yığılıb, oradan gedəcək festival olan yerə. Bu qədər sadə. İndi bizim festivalda Akay Auto, o da avtomobil ehtiyac hissələrdir. Akay Auto stendi olacaq bizim maşınımız. Həmin stendin qabağında olmalıdır. Buna əlavə, öz proyektimiz olan BMW
geldiler. Sırf festival için. Yeri get. Burada bir tane M4 CS var. Burada F10'umuz var. Öz 90'cını evde saklayıp motosikletle. Sen de. Kadro keşke. Kurban burada da vinil design. Ve kurbanın maşını kamuflaj eliblər. Çox qəşəng yaraşıb sizə deyim bu kamuflaj. Bir dənə X5 var. Türkmenistan'dan gəlib X6 daha doğrusu. Kapotu böyle farklı bir stilde edeyim, disklerden bir yerde.
Göstereyim. Ha burada BMW Life standımız var. BMW Life az. Şimdi oraya yakınlaşırız. Gördüğünüz gibi Azerbaycan'da BMW'nin demek olar ki resmi artık. Bütün aksesuar, paltarlar falan hamısı buradadır. BMW Life az. Paşa da buradadır. Belə. Hikmətin maşını buradadır. Hikmət nəsə eləyib maşına. Onun baxım göstərim. Salam aleyküm. Papağanı. Bilmirsən? Kondisioneri de yandırıbsınız, pəncərəni de açmışsınız. Hikmət, gör bunları. Belə maraqlı şeyler eləyib Hikmət qabağına. Ha, siqnal zat da verirlər. Sonra burada 39'lardır. 60'lar var. Burada bir tane sarı 36 kupe var. Ortada Eldar'ın maşınıdır. Burada Hüseyin'in maşındı. Bulunu 78, Rulundası burada. Burada Elmar'ın el işidir. Elmar'ın işi arkada yani amortisatörün kimi var orada. Arkada da Elman'ın öz maşındı. Sonra bu tarafta yani arkada Trek arkadadır. Bununla ve hala ki böyle bir şey. Millet yığılıb hamısı. Müxtəlif, müxtəlif maşınlar, maşınlar. M3'ü görürsünüz. Bunun incelemesi gelmişti. Halil Hamza'nın maşını buradadır. Burada da bir tane 39'um. 39 var. Ne 93 var. Arif Böyük kardeşim. Lazım idi sen. Evlenme maçı. Burada Leon'un M3'üdür. Audi kulübün küçük kurgudur. Burada Şahbaz'ın maşınıdır. Şahbaz'ın maşını da buradadır. Başka Seymur'un maşını buradadır. Yani kırmızı papak. Tanıyanlar tanıyır bu maşını necə bir şeydir. Ve gelirik, irəlləyirik, irəlləyirik. Burada Impratex'in. İçində. Belə gedir yələkdə. Nə maşın var göstərəcəm. Hava biraz küləklidir. Ola bilsin səsim biraz zəif gəlsin. Amma budur da yəni Eduard'ın maşındır. Kupe.